Kollagen orqanizmin əsas zülal mənbələrindən biridir. Lakin zamanla həm yaşlanma, həm də həyat tərzi ilə bağlı bir sıra amillər kollagen səviyyəsinin azalmasına səbəb olur. Bəs kollagenin orqanizm üçün müsbət və mənfi tərəfləri nələrdir? Mütəxəssislər deyir ki, bəzi gündəlik qidalar bədənimizin kollagen ehtiyacını təbii şəkildə qarşılaya bilir. Bəs kollagen ən çox hansı qidaların tərkibində olur? Qırmızı kələmdə, pomidorda və s. Sonra qırmızı bibərin özündə belə kollagen var. Digər məsəl üçün əsas da yumurta məsəl üçün hamının bilirik ki, bir çox ümumiyyətcədə lazım olan amillər hər bir şey yumurtanın da tərkibində var. Hər şeydə istifadə edirik, amma mən deyərdim ki, daha çox sarısında ilə kollagen əsas da orada var və bunu ən çox da kosmetoloji vasitələrdə də daha çox istifadə edirlər. Kosmetoloqların ən çox məsəl üçün təqdim etdiyi elə məhz kollagendir ki, hansı ki üz və dəri, saç üçün çox önəmlidir. Nədənsə bəzi insanlar orqanizm üçün faydalı olan maddələri təbii yollarla, qidalar vasitəsilə deyil, belə preparatlarla qəbul etməyə çalışır. Bəziləri isə bunun tam əksini düşünür. Hal-hazırda istifadə eləmirəm, həkim məsləhəti olmadan da istifadə eləməyi düşünmürəm. Mən istifadə etmirəm, amma məncə o müəyyən yaş həddindən sonra istifadə edilməlidir. Amma ətrafımda olan orta yaşlı insanlar istifadə edir. Kollagenin faydaları olduğu qədər zərərləri də var. Yəni onu hər kəs istədiyi qədər və ya istənilən zaman qəbul edə bilməz. Öz başına kollagen qəbul eləmək ilk növbədə mədə-bağırsaq sistemini təzyiq altında qoyur və qəbul elədiyimiz çox dərmanlar böyrəklər vasitəsilə, qaraciyər vasitəsilə orqanizmdən xaric olduğuna görə böyrəklər də çox böyük gərginliklə işləməyə başlayır. Böyük miqdarda kollagenin ziyanı orqanizmə daha çoxdur, nə qədər ki onun xeyri. Ona görə də həkim məsləhəti, travmatoloqlar, terapevtlər, endokrinoloqlar sizə bunları tövsiyə etmədən öz başına istifadə eləmək, mən deyərdim ki, hətta qadağandır. Bütün bunlara baxmayaraq, həkim məsləhəti olmadan apteklərdən kollagen almaq istəyənlərin sayı çoxalıb. Xüsusən də qadınlar arasında istifadə olunan bir preparatlardır. Müəyyən yaşdan sonra, yəni qadınlarda hormonal dəyişikliklər baş verir və yəni onu nəzərə alaraq, yəni o kollagen mənfi təsir göstərə bilər bu dövrdə. Yəni ona görə həkim məsləhəti, endokrinoloq məsləhəti altında olsa daha yaxşı olar. Sağlamlığın əsası balanslı qidalanma və düzgün həyat tərzidir. Kollagen yalnız əlavə dəstəkdir. Orqanizmimizi gücləndirən əsas amil isə ona olan ümumi qayğıdır. Röya Salmanova, Vahid Zalov, Telesəhər.